Salam, hər vaxtınız xeyir. Gözəl sendviç dəyərləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşısındayım. Mən deyəndə ki, bu şov biznes faşə əhlidir, bir ikisindən uzaq. Mənə deyirlər ki, Maksud, bırax da bu şov biznesi. İndi siz, əziz dəyərlər, bir bugün TikTokda əlimə bir video düşüb. Ona baxın və dalını davam edək. Müğənni Mətanət Əsədova hörmətsiz lideri açıq-saçıq gemdə şəhid analarının və qazilərin yeni ilini təbrik edib. Daha sonra müğənni bildirib ki, mən şəhid analarını və qaziləri unutmamışam. Onları təbrik edirəm. 2021-ci ildə hər şey yaddan çıxacaq, onlar da normal həyata dönəcəklər. Qeyd edək ki, Mətanət Əsədova Vətən müharibəsi dövründə də şəhid və qazilərimizə hörmətsizlik etməklə gündəmə gəlmişdi. Əzləcələr. Bu faşə qızı faşə, yolka qurursan evdə şəhid analarını, qazları təbrik edirsən. Bəlkə sən ölün öləndə, siz artistlər beləsiniz də, adını çəkməyəcəm, bir müğənninin oğlu, Allah o da rəhmət eləyib o müğənniyə, oğlu rəhmətə getdi, 700 günü toya getdi, siz çoxlarınız beləsiniz. Atavız mı, anavız mı, qardaşınız mı, balavız mı öləndə, siz toya çağırır, siz toyu atqaz eləmirsiniz. Var aramızda bir dənə, iki dənə, illərlə səhnəyə çıxmırlar onlardan uzaq. Bu nətər bura? Şortu. Sənə bu söz yaraşır. Bu necə olur? Deyirsən ki, 2001-ci ildə hər şeyi unutacaqsınız. Onda o belə çıxır, sən ölüyü belə tez unutursan da. Sənin yiyən olsaydı, yiyən olsaydı, Mətanət Əsədova. Sən o geyimdə paltarın yaxasını belə açıb, belə oynadıb, özüvü cəmaata göstərməzdin. Mən keçən verişlərin birində, mən səni, necə ki deyirdin, gediblər Qarabağ, gediblər də mənə nə? Şəxsən mənlə danışığı. Mən efirə qoydum. Çox adamlara dedim ki, yox, indi gərək deməyəcək, hissə olmuşam. Ay, bir namus, ay, sənə mən nə deyim, necə sənə deyim, ay, cındır. Yolkanı qurub TikTok-a qoyursan və şəhid analarını, şəhid bacılarını, şəhid həyat yoldaşlarını təbrik edirsən. Bu necə olur bu mətanətlər? Biri mətanət İskəndərli, bu yaxınlarda onu verdim. Getdi Türkiyədə ayın 27 sentyabrda bir konsert elədi, sonra dedi, yox, bir yalanla... Məndən bir şeyin 40 gün ömrü var, çıxmadı. Bu yaxınlarda bir məktəb direktorunun da ad günündə çıxdı, zibil açdı. Sən heç bir ayda öyle mən dedim, ha, yığışdır da özvi də. Başını sal aşağı, kasıbçılığı belə. Loğalıqla da öyle, efirlərdə jurnalistin üstündə qışqırmaqla da öyle. Dur, çıx buradan, yoxsa sənə bilirsən, neyin yerəm? Lut şəhərə deməkdənsə, qeyrətin namusun olsun. Xeyrola, əgər sənin həyat yoldaşın, sənin qardaşın, sənin oğlun şəhid olsaydı, 40-ı çıxmamış Mətanət Əsədova evində yolka bəziyərdim. Yox, sən bəziyərdin, bəziyərdin. Bir şey ki, bu yaxınlarda onun da, bu yaxınlarda 3-4 ayın söhbətidir, bir yığıncaqda araq rumkası ilə vurub orada ağızı söylər, atoğu söylər. Sən atoğu qiymət qoymayandan sonra... Sən böyüvə, ölüvə qiymət qoymayandan sonra sən şəhidə belə qiymət qoyarsan. Səhv dedin, birdən deyərsən, Maksud mənə şər atır. Bir də göstərəcəm, baxın. Mətanət Əsədova, hörmətsiz lideri açıq-saçıq gemdə şəhid analarının və qazilərin yeni ilini təbrik edib. Daha sonra müğənni bildirib ki, mən şəhid analarını və qaziləri unutmamışam. Onları təbrik edirəm. 2021-ci ildə hər şey yaddan çıxacaq, onlar da normal həyata dönəcəklər. Qeyd edək ki, Mətanət Əsədova Vətən müharibəsi dövründə də şəhid və qazilərimizə hörmətsizlik etməklə gündəmə gəlmişdi. Mətanət Əsədova, bu sözdən sonra sənə bir söz yaraşır. Bir dəfə sənin üçün soska dedim, mənlə iki dənə müğənninə xəbər göndərdin ki, mən niyə soska olam? Soska da səndən hörmət dedi. Torpağını, şəhidinə, bayrağına, vətəninə hörmət qoymayan, sən bir sənin nəsən? Və son sözüm budur. Bu, hamımız rayonda küçəli zatda görmüşük, ayağını it qaldırır, divara qoyub piş-piş edir, sən o divariklərdəsən. Əzləzlər, ağzımdan artıq sözlər çıxdı. Bütün anabazlar hamımızdan üzr istəyirəm. Belə divariklərə, bu da azdır. Sağ olun.